Hörmətli tamaşaçılarımız, indi isə sosial şəbəkələrin təhlil nəticəsində əldə etdiyimiz məlumatların təqdimatına keçirəm. Məsələn, Fransada mühacir kimi yaşayan bloger əsində isə Azərbaycanın bir mənalı düşməni olan Məhəmməd Mirzəli yazır. Bu fotoda təbliğatın necə nəticə verdiyini açıq şəkildə görürük. Rejim gənc, həssas bir uşağın beynini zəhərləyir, onun düşmənə qarşı nifrət və qəzəblə doldurur. Daha sonra isə Əliyev bu uşağı onunla heç bir əlaqəsi olmayan müharibədə döyüşmək üçün istifadə edəcək. Bunun uşağınızın başına gəlməsinə icazə verməyin. Söhbət nədən gedir? Qənimətlər parkında bir uşaq Azərbaycan ordusunun zəfərinə şərik olmaq, qürurlanmaq istəyir və burada müəyyən hərəkətlərə yol verir. Müqəvvələrlə. İndi isə erməni blogerin qeydlərinə baxaq. Eyni fikirləri biraz fərqli sözlərlə çatdırır. 6 yaşdan kiçik uşaqlar üçün muzeyə giriş pulsuzdur. Bu sizin üçün normal səslənir. Bu, Azərbaycanda olduqca kiçik yaşdan ermənilərə nifrətin öyrədilməsinə başlanıldığını açıq şəkildə göstərir. İndi isə Milli Şuranın üzvü Tofiq Yaqubudan stat gətirirəm. Şuşanın mərkəzindəki evlər sökülür. Bu, mənəvi terrordur. 29 illik Şuşa həsrəti ilə yaşayan şuşalara öz evlərini görmək, onun qapısını açmaq, divarlarına toxunmaq, pəncərəsindən şəhərə baxmaq və s. imkanı vermədən bu addım atmaq əsl vandalizmdir. Görürsünüz də, hardan vurur. Pəncərədən baxmaq, divara toxunmaq, Şuşa bərpa olunur, Şuşa yenidən qurulur. Bizim qürur mənbəyimiz kimi, ucalığımız kimi. Bu isə ermənilərin paylaşımıdır. Azərbaycan vandalizmi davam edir. Şuşada Jamaryanın ev muzeyi dağıdılır. İnfoteka 24 portalına daxil olan kadrlardan işğal edilmiş Şuşada Azərbaycan hərbçilərinin vandalizmi görünür. Azərbaycana qarşı düşmənçilik əməliyyatına cəlb olunmuş daha 2 nəfərdən istat gətirəcəm. Bunlardan biri Reportyorların Azadlıq və Təhlükəsizlik İnstitutunun rəhbəri Emin Hüseynovdur. O yazır, Azərbaycan və Türkiyə rəsmiləri əksini sübuta getirənə qədər fəal Bayram Məmmədovun qətlində onlardan şübhələnirəm. Bu isə eyni fikirləri paylaşan erməni blogerdir. Azərbaycanda və Türkiyədə ayrı seçkilik yoxdur. Türkiyəni və Azərbaycanı tənqid edən, bu hökumətlərin əleyhinə danışan və hərəkət edən hər kəs ya həbs edilir, ya da öldürülür. Foto şəkildə ölü tapılan Azərbaycanlı qurban Bayram Məmmədovu görürsünüz. Vətəndaş və İnkişaf Partiyasının rəhbəri Əli Əliyev deyir. Biz erməni əhalisini Azərbaycan dövlətinin ədalətinə inandırmaq istəyiriksə, İlk növbədə özümüzdən başlamalıyıq, daxilimizdən başlamalıyıq. Biz Artunyanı necə inandıra bilərik ki, Azərbaycan demokratik dövləti? Söhbət o Artunyandan gedir ki, terrorçudur. Biz onu inandırmaq məcburiyyətində deyilik. İndi isə David Babayandan sitat gətirirəm. Bugün Azərbaycanda demokratiya klinik ölüm keçirir. Dağlıq Qarabağ nizamlanmasında başlıca tormoz məhz bu olacaq. Əli Əliyevin dediklərinin başqa şəkildə təkrarı. Məncə bu təhlil axşamı üçün bəsdir. Sözümün canı budur ki, siyasi narazılığı artıq anti-dövlət platformasını çevirənlər ermənilərlə anti-Azərbaycan düşərgəsində birləşiblər. Siyasi eybəcərliyin daşıyıcıları, yalnız təhqir və söyüş elektoratına güvənən tərbiyəsizlik korpusu, üfunətli qara güruh idbarları, Koçaryan Kərimli cinahı daha öz niyyətini gizlətməyi vacib hesab eləmir. Özür ona görə yox ki, məsələn, Cəmil Əsənli bığının qıraqlarını qaydaya sala bilmir. Ya da Əli Kərimli. Adam Prezident Əliyevə delimitasiya mövzusunda natasiya oxumağa həvəs göstərir, amma bu sözü tələffüz belə eləyə bilmir. Elə demilitasiya deyib durur. Demilitasiya yox, Kərimov. Nəhayət tamamilə demilitasiya olub başa çatsın. Nəhayət tamamilə demilitasiya olub başa çatsın.